Nəriman Nərimanov adına Neft və Qaz Çıxarma İdarəsində baş vermiş hadisədə itkin düşən bir neftçinin cəsədi tapılıb. Bu barədə SOKAR-ın Azneft İstehsalat Birliyinin baş direktorunun birinci müavini, baş mühəndis Balamirzə Ağarəhimov, Nərimanov adına Neft və Qaz Çıxarma İdarəsində baş vermiş hadisə ilə əlaqədar Azneft İstehsalat Birliyində yaradılan qərargahda jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, cəsədi tapılan neftçi operator vəzifəsində çalışan Qafarov İlham Əliseynoğludur.